Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyədə populyarlaşan Azərbaycanlı aktrisa Nəsrin Cavadzadə sponsor firmanın verdiyi avtomobillə qəza keçirib. Olay yazır ki, hadisədən sonra xəstəxanaya aparılan sənətçinin vəziyyətinin yaxşı olduğu bildirilib. Sponsor şirkətə zəng edərək vəziyyəti izah edən Nəsrinə firma tərəfindən yeni maşın verilib. Allah şəfa versin.